Vəfa Babayeva bu gün Azərbaycanda peşə bayramını qeyd edən 150 min müəllimdən biridir. Bu il müəllimlərin yer dəyişmə imtahanında yüksək bal toplayaraq Bakının Xətai rayonundakı 261 nömrəli məktəb-liseyə kompleksində dərs deməyə başlayıb. 5-9-cu sinif şagirdlərinə riyaziyyat fənnini tədris edən müəllim bu sənətə təsadüfü gələnlərdən deyil. Hələ ibtidai sinifdə oxuyarkən müəllimlərini heyranlıqla seyredən Vəfa Babayevanın seçimini qətiləşdirən də elə öz müəllimi olub. Eyni zamanda öz fənnimi də riyaziyyat müəlliməm sevdirdi. Yəni, onun sayəsində bu fənnə yiyələndim və müəllim olandan sonra da davamın üzərində işlədim. Çalışdım ki, öz işimin peşəkarı olum, olmağa da çalışıram. Həmsöhbətim deyir ki, müəllim öncə mükəmməl bilik sahibi olmalıdır. Eyni zamanda hər bir təhsil işçisi üçün öyrətdiklərinin geri dönüşü önəmlidir. Hər şagirdin hədəfə köklənməsi, yəni yüksək bal deyil də bütün tapşırıqları düzgün cavablandırmaq, yəni onsuz o cavabı verəndən sonra yüksək bal olur. Əsas olan o tapşırıqların qarşısında aciz qalmamaq. Yəni mən bunu görəndə çox sevinirəm şagirdlərimi. İnteraktiv üsullarla dərsin üstünlüklərindən danışan müəllim deyir ki, riyaziyyat dəqiq fənn olsa da bəzi mövzular üçün xəyal etmək lazım gəlir. Bu üsul isə həm vaxta qənaətə, həm də uşaqların dərsdə fəal iştirakına imkan verir. Onun fikrincə, müəllimin məsuliyyəti böyük olduğu qədər hədəfləri də böyük olmalıdır. 5 oktyabr xüsusi gün kimi də qeyd edəmirəm. Çünki o şagirdlərimin uğurunu görəndə həmin gün mənim üçün 5 oktyabr olur. Yəni, bəli. Onların uğurunu görmək sevindirir. Hər gün yeni bayram, hər gün onların uğuru mənim bayramım olur. 9-cu siniflərdə indi bunlar üçün önəmli ildir. 9-cu sinif imtahan verəcək. Hal-hazırda bunlar üçün yəni sırf riyaziyyatın o dərinliyini öyrənirik ki, imtahanda yaxşı nəticə göstərsinlər. Müəllim mənim üçün müqəddəs bir insandır. O bizə bu məktəbə ilk adım atdığımız gündən bəri bizə məlumat verən, bizi bilikləndirən şəxsdir. Müəllimim bizə gələcəkdə öz həyatımızı qurmağımızda kömək edəcək bir şəxsdir eyni zamanda. O bizim üçün ikinci bir anadır. Buna görə də biz müəllimlərimizə ömür boyu minnətdar olmalıyıq. Müəllimə bizim üçün elm mənbəyidir məncə. Müəllimə bizi cəmiyyətə, insanlara qarşı necə davranmağımızı, necə tərbiyə almağımızı, həmçində valideynimiz kimi bizə tərbiyə verən bir insandır. Bütün Azərbaycandakı müəllimləri təbrik edirəm Müəllimlər Günü münasibəti ilə. Evdən çox biz məktəbdə oluruq. Elə günün elə bütün saatını demək olar ki, məktəbdə keçiririk. Elə biz burada müəllimlərlə birlikdə oxuyuruq, öyrənirik. Hər şeyi bizə onlar öyrədir. Müəllim də bizim üçün bir ana əvəzidir. O, yəni müəllimlər bizim hər şeyimizdir. Ölkədə təhsilin inkişafı üzrə dövlət strategiyasının əsas istiqamətlərindən biri təhsil verənlərin, müəllimlərin peşəkarlıq səviyyəsi və nüfuzunun, eləcə də sosial rifahının yüksəldilməsidir. 2014-cü ildən Təhsil Nazirliyi müəllimlərin bilik və bacarıqların qiymətləndirilməsi prosesinə start verib. Son 5 ildə qiymətləndirmə nəticəsində müəllimlərin əmək haqqı ümumilikdə 50% artırılıb. Müəllim nüfuzunun artırılması yönümündə görülən işlərin nəticəsində cari ildə 500 baldan çox toplayan abituriyentlərin sırasında pedaqoji ixtisasları ilk seçənlərin sayı 25% olub. 2018-ci ildə təhsil haqqında qanuna çoxlu sayda dəyişikliklər edildi. O dəyişikliklərdən biri də təhsil verənlərin sertifikasiya prosesinin həyata keçirilməsidir. Bununla bağlı artıq həm təhsil haqqında qanunda, həm əmək məcəlləsində müvafiq dəyişikliklər edilib, qaydaların hazırlanması prosesinə start verilib, qaydalar təsdiq olunduqdan sonra təbii ki, bu prosesə də start veriləcək. 1994-cü ildən 5 oktyabr tarixini UNESCO Dünya Müəllimlər Günü kimi təsis edib. Məqsəd müəllimlərin cəmiyyətdəki mövqeyi, təhsil və inkişafdakı roluna diqqət çəkməkdir. Azərbaycan müstəqilliyi əldə etdikdən sonra bu gün ölkəmizdə də kütləvi şəkildə qeyd olunur. Nailə Həsənova, Rəşad Ağamalıyev, CBC.